Mədəniyyət Nazirliyinin dəstəyi ilə Heydər Əliyev Sarayının nəzdində yaradılan Prodüser Mərkəzi Milli Musiqi Günü münasibəti ilə sosial video çək hazırlayıb. Məqsəd dahi bəstəkar Üzeyir Hacıbəyli irsinin klassik musiqimizin Azərbaycan gənclərinə təbliğ edilməsidir. Layihənin ideya müəllifi Məktər Artist Ramil Qasımov, səs rejisoru Cavid Cavadoğludur. Rollarda Mədinə Ağayeva, Əmin Məmmədov, Rəşad Ağayev, Əncəyə Yusupova, Kənan Məmmədzadə iştirak ediblər. Bu gün 136 illiyə qeyd olunan milli musiqi məktəbimizin banisi Üzeyir Hacıbəylinin elə musiqimizin inkişafına verdiyi töhfələr heç bir meyarə sığmır. Onun yaradıcılığının kinomuza da əvəzsiz təsiri olub. Müzik Hipestekarımız Üzər Hacibəylinin əsəri əsasında lentallanan Arşın Malalan filmi Azərbaycan kino sənətinə dünya şöhrəti gətirib. Üzərbəy Arşın Malalan musiqili komediyasını 1913-cü ildə Petroburqda musiqi təhsili alarkən yazır. Film müxtəlif illərdə ekranlaşdırılıb. <Sessizlik> <Sessizlik> Hacıbeyli'nin Operetta əsasında 1956-cı ildə Hüseyn Seyidzadə Azərbaycan kinosunda ilk rəngli film olan Olmasın bu olsun musiqili komediyasının çəkilişlərinə başlayıb. Mən yavana, yaxşı demərəm mən, yamanə, qurban edərəm mən canana, qalmayıp olbu canım mən. Bioqrafik janrda çəkilən Uzunömrün akkordları bədii televizya filmi kino tariximizdə xüsusi iz qoyub. Ssenari müəllifi və rejisoru yazıcı anar olan bu ekran işində tarixilik prinsipi qorunur. Üzeyir bəy, Cabbar Qarağağdəoğlu, Əbdülrəhim bəy Haqverdiyev, Həsən bəy Zərdabi kimi onlarla tarixi şəxsiyyətin təsviri kinonu daha təsirli edib. Dahi bəstəkarın əsərləri Bəxtiyar Nizami, Azərbaycan naminə, Cumhuriyyata doğru 3 addım və başqa ekran işlərində təsdiqləndirilib. Həmin filmlər kino salnaməmizin ən parlaq səhifələrinə çevrildi. Ədiga Mustafayeva, Ayşən Bəşirovova, Mədəniyyət xəbərləri.